Əlsa müəllim, 1933-cü ildə Bağırov Azərbaycanda hakimiyyətə gəlməsəydi, nə baş verəcəkdi? O dəhşətdir. Ona qədər Azərbaycanda o qədər hərc-mərci oldu. Azərbaycanın kimi vardı öldürüldü, qırıldı. Təsəvvür elə ki 31-ci ildə neçəndə Asafidə. Bunda kimlər vardı Asaf Zeynallı olmaqla? Kimlər vardı o dövrdə qırılırdı, pis yerə qalırdı. Əbdülrəhim bəy Haqverdi, nə bilim, nə elədi? Mirzə Cəlil hamamda kastir işləyirdi. Nə gündə qalmışlar da bu cürlə. Əgər Bağırov gəlməsəydi hakimiyyətə, Azərbaycan xalqı bəlkə də silinərdi. Azərbaycan 5-6 yerə bölünərdi. Ümumiyyətlə rəhm eləsəydilər, məsələn, balaca bir vilayət kimi, kiçik bir vilayət kimi, məsələn, o da Cənubzad tərəfdə, məsələn, Lənkəran, Talış vilayəti, belə bir şey qalacaqdı. Qalan Azərbaycan hamısı ermənilər, gürcülər, ruslar və farslar arasında bölünəcəkdi, belə yox olacaqdı. Və Bağırov gəldi və Azərbaycan xalqı nəinki iradəsi gücləndi, nəinki həyat yarandı, nəinki böyük dahilərin almasına yol açıldı, düzdür, indi Sovet ideologiyasıdır, amma ən məşhur da Səməruğundan indi yaradıcı bugün ölüb, hamısı 90% ölüb. Amma o dövrdə Sovet İttifaqında birinci şairdi Səməruğun. Bir nömrəli şair idi. Nikolay Tikhonov yazır ki, deyir ki, bir dəfə dayanıb söhbət edirdi qurultay qabağı, dəstə-dəstə şair eserinin bütün yazıları ən böyük gəlmiş, yığılmışlar. Söhbət edirlər dəstə-dəstə qurultay qabağı, iclas qabağı. Söhbət edirlər, hamısı danışır, hər bir yanda danışırdı dəstə-dəstə. Birdən-birə deyir, mən bir də baxıb gördüm ki, bütün dəstələr ləğv oldu, elə bil hamının ağzına peçat vuruldu. Hamı döndü, hamı quruyub qaldı, döndü bir tərəfə. Bütün dəstələr, 15 Respublikanın hamı. Mən fikirləşdim, nə oldu, dönüb baxdım, bir də gördüm ki, sən demə qapı açılıb, Səməruğun yanında da bir iki nəfər qabaqda, Səməruğun daxil olub zala. Bu deyir, mənim Nikolay Tikhonov deyir. Deyir, bu mənim yadıma onu saldı ki, meşədə bir dəfə ova getmişdik, ovlu ova getmişdik də, indi yaxşı ceyranları, nəmnələrin, maralları, nələri vururduq da, nə gəldi vururduq, səs-küydən də, heyvanların səs-küyündən qulaq tutulurdu. Bir də deyir, gördüm ki, deyir, Tikhonov deyir, o da elə bilib, heyvanların nəsə elə dəhşətli, nəsə oldusa, lal oldu meşə. Meşənin səssizlik yürüdü. Bütün səslər kəsildi. Mən deyir, quruyub qaldım, əvəbində oldu. Tülkülər, çaqqallar, canavarlar, bədəndən qışqırır, qiyamət edib, nə oldu? Mənə bir də gördüm ki, bu nəhəng bir pələng atıldı meydana. Hamı bunu görüb, bütün heyvanlar səsini kəsmişlər. Səməruğunun dəlişi zala daxil olması mənə o hadisəni xatırlatdı. Necə ki, sükut çöktü. Təsəvvür elə ki, yazıların həman 4-cü, yəni 5-ci qurultayı ki açıldı 54-də. Orada bütün Sovet poeziyası haqqında məruzəsi Səməruğuna verildi. Ona görə, yəni ki, Azərbaycan Müzəffər Bağırovun sayəsindədir. Səməruğun 2 dəfə Stalin mükafatı aldı. Səməruğun akademiya açılan kimi akademik oldu. Vitse-prezident oldu. Səməruğun elə böyük bilim sahibi deyil yaxı. Şair idi də, aşıq idi. Amma akademik elədi onu, hər şeyi Müzəffər Bağırov elədi. İndi bir danışırlar, ağzına gələn eşşəklər, deyir ki, Səməruğun düşmənidir. Səməruğunun Bağırovla düşmə eləyər, o dəqiqə məhv elətdirərdilər. Öldürdülər də əgər düşmən olsaydı Bağırovla. Axmaq sözlərdir. Bir də ki, Səməd, üzr istəyirəm, Bağırovun Həzə Aslanovla da deyəsən yaxşı münasibətləri olub. Hətta Həzə Aslanovla yaxşı münasibətləri olub deyəsən. Hətta onun cənazəsini xüsusi təyyarə ilə gətizdirib. Yox, onun münasibəti yox. Bir Azərbaycanlı kimi, general kimi, Azərbaycanlılar, ruslar
Azərbaycanlılara vermirdilər. Zivaniyə vermirdilər. Heç Evet. cür elə nə istən elə vermirdilər. İndi Sovet İttifaqı qəhrəmanı olurdu tək-tük orada İki burada. dəfə alan yerdə. Ziya Bünyaz amma Zivaniyə yəni dərəcə vermirdilər. Amma Həzi Aslanov birinci Azərbaycanlı idi ki, baxmayaraq Lənkərandan da əsli indi ola bilsin dillər talışdı, nədir bilmirəm. Amma o elə böyük ağıl, elə bir hərbi istedad göstərmişdi. Ona görə ona general adını vermişlər. Haman diviziyanın böyüyü isə erməni idi. Sonralar marşal olan Bağramyan. Bunu görən Bağramyan gördü ki bu erməni böyük nüfuz oldu, şöhrət qazandı. Sovet İttifaqının hər yerindən görünməmiş, Həzi Aslanov görünməmiş bir hərbi taktika nəticəsində döyüşdə qalib gəlmişdi. O paxıllıqdan təşkil elədi. Həmin zadı Həzi Aslanovu ermənilər, ruslar falan öldürdülər. Ən cavan yerdə sap sağlam adamı öldürdülər. Bağırov gelib bunu gətirdi. Bakıda Fəxri Xiyabanda yox, Heydərzad bağında. Yüksək Dağüstü parkda. Dağüstü parkda dəfn elətdirdi. Qəbri də tam kimi idi. Bəli, Tam bəli. şəkildə. Əlsəm müəllim, son olaraq soruşmaq istəyirəm. Mirzəfər Bağırov məhkəməsində belə bir ifadə işlədir ki, məni öldürmək yox, şaqqalamaq lazımdır. Bu ifadə nə dərəcədə doğrudur? Deyibmi? Doğru deyib, bəli deyib. Ona görə ki, insan dedim sənə də böyük iradə, qətiyyət, Bağırovda bu güclü idi. Amma hardasa görünür kifayət eləmirdi bu qətiyyət. Və o bəzən güzəştə gedirdi. Güzəştə gedirdi. Bu güzəşt nəticəsində məsələn təsəvvür elə ki, KGB-nin bütün işçilərinin böyük əksəriyyəti ermənilər və ruslar idi. Halbuki Bağırov bunu istəsəydi, Stalin ona çox hörməti vardı. Stalin ümumiyyətlə Azərbaycan xalqının, Azərbaycan adına Zeyr bəyə görə rəğbəti vardı. Bağırov istəsəydi, o səhvlərin qabağını eləyə bilməzdi. O səhvlərdən biri də budur ki, KGB-də çox şöbə müdirlərindən çoxu ermənilərdir. Məsələn, bir dənə bir epizod danışım sizə. Bunu bu KGB işçisinin dilindən eşitmişəm. Filarmoniyada, çayxanada danışdı. Keçmiş KGB işçisi, indi isə pensiyada olan danışdı. Dedi, bir dəfə gördük ki, birdən-birə, bu 40-cı illərin axırlarında, bir də gördük ki, o Səmərruğun tutub gətiriblər Səmərruğunu. Gətirib saldılar içəri. Nədir, aforum deyirlər və Sibirə. Nə belə antisovet fəaliyyətindən nəyinə görə falan o. Ana, necə yəni Səmərruğunu? Mən də deyir, orada işləyirəm. Tək adamlardan həm də. Bir KGB-nin 50 orada işçisi var. Ondan deyir, 5'i Azərbaycanlıdır. Qalanı hamısı Rus, erməni, Gürcü, başqa millətlərdəndir. Əksəriyyəti erməni. Hala Səmərruğunu tutub gətirirlər. Başladılar anket doldurmağa. Ayaq üstə dayanıb. Erməni doldurur. Harada bunu tərcümə halın, fəaliyyətin deyir. Bu da danışır deyir. Bunun da Səmərruğun qara adamdır deyir. Ömrünün axırında rəngi qaraydı. Bunun rəngi olmuşdu ağappaq. Ağappaq olmuşdu. Qara Səmərruğun olmuşdu ağ Səmərruğun. Baxırdı, yazıq gəlirdi, yanıb tökülürdü. Mən deyir, bilirdim ki, Bağırovundan xəbər yoxdur. Bağırovun Səmərruğuna pərəstişar var və bunun bu hadisədən xəbəri yoxdur. Döndərəcəklər, sonra deyəcəklər, Savaş Bağırov bəs belə danışıb, şahidlər üzə çıxdı, antisovet falan başlanacaq, daha önce işdən keçəndən sonra nə olacaq? Ada mən bunu necə Bağırova xəbər verim? Bizim də deyir, hamımızın çoxlu telefonları vardı. O telefonların biri Mirzəfər Bağırov idi. Heç bir nömrəsiz zatsız. Yəni o telefon birbaşa Bağırovla bizim hamımızda vardı bu. Necə eləyim mən bu telefonla danışıb, erməni şöbə müdiri dayanıb baxır. Baxır ki, Bağırovun xəbərdar olmasın. KGB işçisi danışır o. Ada deyir, yanıb tökülürəm, necə eləyim falan. Axır Səmərruğun da dayanıb burada anket doldurur. Ayaq üstə dayanıb, o da oturub yazır.
Axırı ki bu Köpəyoğlu bir yana çəkildi, harasa getdi. 5 dəqiqəli tez götürdüm telefonu. Oradan da götürdüler. Bu götürəndə avtomatik Bağırov götürürdü. Orada zəng götürdü. Bağırov dedi, da слушаю. Dedim, tavariş Bagirov, Yevov Ziyali. Daha artık heç ne diyemmedim, koydum yere. Heç kim görmedi. 2 kəlmə söz dedim de, götüren kimi bir neçə saniye çekti, koydum yere. Bağırov başa düştü. KGB'den zəng verdi, Yevov Ziyali kimisə tutublar. Dedim, görün bu kimdir? Mənə xəbər verdi, bildi ki bu Azərbaycanlının telefonudur. Bağırov bir derdi, hiç biraz kesmedi, bu ermeni çıktı. Şöbe müdürü çıktı, hamımızın böyüğü. Kutayete skandal, kutayete deli olup, kutayete yemin skandal var. Bağırov kutayete skandal, söğüş, kim haber verdi falan. Dedim, başımı aşağı salmışım. Bakır mənə, o sübut eləyənmir, hiç kim görmedi. 205 saniye çekti bu. Dedim sözü 2 kəlməni koydum. Ha orada video, Bakırov video durdu, bu şeyler kaçtı kafanı. Tamam Bakırov orada birinci katip de kimde akıyor KGB'de. Şöyle biri olmuşsan orada bu canımda KGB'nin yan adam budur. Ha ondan sonra gördüm Semergun'u. Sen burada neresin? Tamam tez o Ermeni dedi ki tamam Bakırov anket doldururuz ve sonra başka bir şey yoktur. Hadi dedik, ne anket? Götürdü anket. Öyle aldı zararlanmıştı. Yer çık, gözüm görsün seni. Orada, sonra orada öyle dedi. Siz dedi, ötürün. Tez içine var kalktı, yapardılar. O KGB'nin kapısına, ben de bir daha getmişim. Davet edildiler beni. Daha göre, bir Hitler'in eserine göre. Deməli KGB'nin kapısı bağlı oluyor içeriden bağlanır. Heç vaxt açılmır. Çöldən açılmır, mümkün deyil, ləğv olub. İçəridən açırlar. İçəridən. Bağırıb açırlar, Səmərqun onunla Bağırıb Səmərqunu qurtarır. Labud sürgündən qurtardı. Teşekkürler, çok sağ olun.